Ha, kim elədi məs ata? Dedim qorxdu. Oy, baxın, baxın. Qutum zənnə. Az başın gözün nə gündədir dedi. Əgər mən çıxdım, çıxdım. Hə, mama qovan səni. Məş, ata nə elədi? Məş, ata nə elədi? Ata nə elə dişlədi səni? Ay, ay üzü üstə düşər. Ana üzü üstə düşər. Qarasla dişləyim səni. Məş, məməsinə ver mamaya yesin. Yo, atıya ver, apar atıya ver. Hə, apar, apar, apar atıya ver. Barmağına. Apar atıya ver. Ağzına qoyacaq. Dərtdi. Am elədi. Ata yedi. Sən döbüşündən də ver, döbüşündən də. Döbüşündən də. Ver. Hə, apar ver atıya. Ha, mamiyə ver. Yo, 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 atıya ver. Am elədi. Nətəsə dattıdı dedi. Sən dedin nə? Dattıdı. Uy, tötündən də idi. Sədə qubar ona. Az başın yaman gündədir. Gəl, mama səni yıxsın saçını. Ana, çək bir dəyə bizim, mən qızımın saçını yığım. Gəl, mama səni yıxsın. Gəl, pılıq pılıq saçını yıxsın, mama. İncitmə. Nə qayıram, eləyirəm, qarışıbam. Eləmişsiniz. Nə dişlər haqq eləmişdilər? Mən olmayan da səhə haqq eləmişdilər? Kim elədi haqq? Aqqaba. Kim elədi? Qarqan yoxsa nənə? Aqqaba. Aqqaba elədi. Kim elədi haqq? Kim elədi? Elə ağladın. Kim elədi səni haqq? Aqqa. Kim elədi? Aqqa. Aqqa elədi. Kim? Aqqa. Kim elədi? Aqqa. Nənə elədi? Ata elədi? Qaqa elədi? Hamısı elədi səni haqq? Mədiş, mədiş. Az, bax, mədiş, belə elə. Nə bilim, gözləyirik. Mənə. Hə, elə burnunu elə, safi, şey, pambığı burnunu elə. Hə, spirtdi. Hə, yandırdı, yalansa. Bomboşdu, qupqurudu. Qaşı, qaşı.